yüklənilir. Və gözəl yaz günlərində alış-verişin xüsusi ləzzəti olur. Yeni alış-veriş mərkəzi olan Bravo artıq müştərilərinin xidmətində dayanmağa hazırdır. Bravo. Aprelin 6-sından etibarən Bravo hipermarketi yeni ünvanda qapılarını müştərilərin üzünə açacaq. 8000 kvadratmetrli ərazisi, 40000 məhsul növü və 800 yerlik avtomobil dayanacağı olan hipermarket müştərilər üçün geniş imkanlar yaradır. Bravo hipermarketi yerli və xarici ərzaq və qeyri-ərzaq məhsullarını aşağı qiymətlərlə müştərilərə təklif edəcək. Pərakəndə satış üzrə məşhur brendlər İngiltərənin Waitrose və Fransanın Casino məhsullarını da Bravo hipermarketində əldə etmək mümkün olacaq. Hipermarketdə genişləndirilmiş meyvə və tərəvəz məhsulları, ət, dəniz, un və qənnadı məhsulları bölmələri, şərab və spirtli içkiləri müştərilərin ixtiyarına veriləcək. Burada həmçinin dəftərxana ləvazimatları və oyuncaq, kosmetika, şəxsi qulluq və gigiyena bölmələri, körpə qidası, məişət əşyaları, idman məhsulları bölməsi, qadın, kişi və uşaqlar üçün geyim çeşidləri, məişət texnikası, elektrik vasitələri bölməsi, tekstil məhsulları, mebel və mebel aksesuarlarının, bağ və bağçılıq məhsullarının satıldığı bölmələr də fəaliyyət göstərəcək. Qeyd edək ki, Bravo hipermarketi həftənin 7 günü səhər saat 8-dən gecə 12-yədə işləyəcək. Bura gəlmək istəyən müştərilər üçün isə metronun Əhmədli stansiyasından və əks istiqamətdə pulsuz avtobuslar işləyəcək. Bugünə çatdıracağımız xəbərlər bunlardır. Uşaqları qoruyun.